Qurbanın əsas mahiyyəti insanın aşağı dərəcəli istəklərindən ali dərəcəli istəklərə doğru hərəkət etməsidir. Qurban ayrılmaq, qopmaq mənasını ifadə edir, yaxınlıq mənasını ifadə edir. İnsan kamilliyə yaxınlaşmaq üçün ötəri hisslərdən, ehtiraslardan azad olmalıdır. Qurbanlığın əsas fəlsəfəsi mərhəmətdir, birgə yaşayışdır, insanlara dəstək olmaqdır, yoxsulların yad edilməsidir. Allah yolunda ehsan edildikdə insan özü də kamilləşir. Çünki cəmiyyətin sevgiyə ehtiyacı var. Cəmiyyət sevgi ilə idarə olunur. İctimai münasibətlərin əsas qaynağı məhəbbətdir, eşqdir. Biz qurbanlar vermişik və qurbanlığın fəlsəfəsi qeyd etdiyim kimi həm də fədakarlıqdırsa, ən böyük fədakarlıq vətən uğrunda candan keçmədir və bu şəhidlik zirvəsidir. Ona görə də Qurban Bayramı günündə biz şəhidlərimizi də anırıq. Bütün vətən torpaqları uğrunda canını fəda etmiş əziz insanlarımızı yad edirik, şəhid ailələrini yad edirik və şəhidlər üçün Allahdan rəhmət diləyirik. Bir daha hər birinizin, Azərbaycan xalqının bayramını təbrik edirəm. Allah kəsilən qurbanları, qılınan namazları bizdən qəbul eləsin. Allah dünya və axirətimizi abad etsin.